Oxu, Yaradan Rəbbinin adı ilə oxu. Salam əziz və dəyərli izləyicilərimiz, hər birinizi Qafqaz Müsəlmanları İdarəsinin layihəsi olan Quran dərslərində xoş gördük. Biz bugünkü dərsimizdə çatdıq təşdid bəhsinə. Təşdid Quran-ı Kərimdə ən əhəmiyyətli və çox təkrarlanan, işlənən kəlmələrdən, işarələrdən biri hesab olunur. Birinci, biz təşdidin mənasına baxaq və görək təşdid nə deməkdir? Təşdid şiddət sözündən tutulub, təşdid işarəsi həmin hərfin üstündə qoyulur və həmin hərfin qoşa olmasını bildirir. Qoşa hərflərdən birincisi sukun, ikincisi isə hərəkəli olur. Buna görə də qoşa hərflərdən birincisinin, yəni əvvəlki hərfi ikinci hərflə bir hecada deyirik və şiddətli olaraq əlbəttə deyirik. Və keçirik lövhəyə və orada daha ətraflı sizə inşallah izah edəcəm. Əziz izləyicilərimiz, ilk öncə dediyim kimi təşdid yazı qaydası. Bu qaydada da 3 dəndə olaraq yazılır və hər hansı bir hərfin üzərində gələrsə, o hərif daha şiddətli oxunur. Misal olaraq, biz göstərə bilərik ənnə kəlməsində və yaxud əvvələ kəlməsində və tərifində qeyd etdiyimiz kimi birinci hərf sakin, ikinci hərf isə hərəkəli olur. Birinci sakin hərfi ikinci hərəkəli hərfdə hərfin hecasında deyirik və şiddətli olaraq deyirik. Ənnə əslində təşdid özü ağırlığı aradan qaldıran bir işarədir. Diqqət edirsiniz, ənnə biz təkrar olaraq bu hərfi hər dəfə təkrarlasaq, onda biz daha da tez yorula bilərik. Və yaxud əvvələ, əvvələ danışıq nitq hissələrinə daha ağırdır bu oxunuş. O üzdən təşdid gəlir, birinci hərfi aradan aparır, ikinci hərfin yəni hecasına keçirir və şiddətli olaraq oxunur. Diqqət edirsiniz, ənnə təşdid gələrsə olacaq ənnə və ya əvvələ kəlməsi əslində əvvələ idi. Birinci vav, sakin vav aradan gedir. Buna təcviddə idğam bəhsi də deyirlər və hal-hazırda onun zamanı deyil deyə biz bunu sadə dillə biz başa salırıq. Əvvələ, yəni birinci hərf aradan gedir. Diqqət edirsiniz, eyni hərfdir. Biz təcvid bölümündə təşdidi başqa hərflərin üzərində də görəcəyik ki, onlar eyni deyirlər və bu idğamın növlərinə aid olacaq. Burada saxlayırıq, bu məsələni qeyd etmirik. Əvvələ, yəni siz bu qədər bilin ki, iki eyni hərf, bir hərf sakin, ikincisi isə hərəkəlidir. O zaman biz birinci sakin hərfi aradan aparırıq və ikinci hərfə isə təşdid veririk. Yazıda da fərq edir, bu qaydada yazılmır, diqqət edirsiniz və deyilişdə də fərqlər olur. Əvvələ, əvvələ, ənnə. Başqa misallarda vura bilərik. Amma keçirik, bir qeydimiz var. O qeyd də bundan ibarətdir ki, təşdid mim və nun üzərində olarsa, nun və mim hərfi iki səs miqdarında uzanacaq. Diqqət edin, nun və mim hərfləri mızıltılı hərf olduqlarına görə, yəni hünnə, burun da iştirak etdiyinə görə, biz burunda bu hərfləri biz saxlayacağıq biraz. Məsələn, baxın, innə, mimmə. Baxın, biz bunu mimdə daha rahat görə bilirik. Nun damaq hərfi olduğu üçün, bəlkə də bunun misalın biraz gec başa düşə bilərsiniz, amma mimdə daha rahat biz bunu başa düşə bilirik. Çox sadə bir misallar bunu izah edəcəm. Niyə məhz mimin səsi uzanır, niyə nunun səsi uzanır? Bu hərflər burundan da çıxdıqları üçün, yəni hava burundan çıxdığı üçün bunlar bu qaydaya düşə bilirlər. Biz hərflərin məxrəcində yadınızda olsa dedik ki, mim dodaq hərfidir, amma burun da iştirak edir səsində. Nun damaq hərfidir. Məsələn, dil damağı qapadır.
diqqət edirsiniz, siz bunu özünüz də yoxlaya bilərsiniz və ağızdan gələn hava məhdudlaşır, burundan hava xaric olur. Və ya mimdə daha rahatdır. Mimdə mim hərfi dodaq qapanır və hava havanı qapadır. O zaman m deyəndə burundan da hava nə olur? Xaric olduğu üçün bu iki hərf təşdid gəldiyi zaman biz görürük ki, bu hərfin mızıltısı daha çoxalır. Baxın, innə, mimmə, cəhənnəmə. Demirik cəhənnəmə, cəhənnəmə, nunun üzərində qalırıq. Və yaxud da demirik innə, mimmə, deyirik innə, mimmə. Və bu təşdid dərsinə aid olan bir bəhs idi. Çox qısadır, amma mən istədim ki, bunu əlavə bir dərsdə edək ki, çünki əziz tələbələrimiz adətən təşdid bəhsində biraz çox çaşırlar və təşdidin əhəmiyyətsiz yanaşırlar təşdidə. Və bu, Quran oxunuşuna ən böyük xərəllərdən və zərərlərdən gətirə bilir, biri hesab oluna bilir. O yüzdən çox diqqətli olmaq lazımdır və sadə bir diqqət etsəniz bu məsələ həll olur. Biz hər hansı bir hərfin üzərində təşdid gördüksə, o hərfin üzərində biraz, nə edirik, şiddət baskı olur və o zaman təşdid daha gözəl şəkildə ifadə olunur. Əziz izləyicilərimiz, bu da təşdid dərsimizin sonu. Gələn dərslərimizdə görüşmə ümidi ilə. Vəssəlamu aleykum və rəhmətullahi və barakatuhu.